Salam dəyərli Müsavat.com oxucuları, bizi Facebook üzərindən izləyən tamaşaçılarımız, izləyicilərimiz, sevinç temamızın təqdimatında daha bir canlı yayın verilişində sizləri xoş gördük. Həftənin son iş günüdür, həftə ərzində xeyli proseslər oldu cəmiyyətdə. Sizi bizi maraqlandıran, müzakirələrə səbəb olan, bilirsiniz, sosial şəbəkə bir mənada bizim həm də verilişimizin nəbzini tutmağa səbəb olur. Sosial şəbəkədə daha çox müzakirə olan, daha çox polemikalara səbəb olan, fikir ayrılıqlarına, tartışmalara, bir çox hallarda qarşılıqlı ittihamlara səbəb olan mövzular Yeni Müsavatın canlı yayın verilişində də daim gündəmdə olur. Sizin qarşınızda müxtəlif fikirlə insanların, cəmiyyətin tanınmış simalarının müzakirəsi ilə. Biz bugün Mehman Hüseynov mövzusunu müzakirə edəcəyik, yenə blogeri. Baxmayaraq ki, bizim üçün də bir böyük əksəriyyət üçün də hadisə, belə deyək də, xoş sonluqla bitdi. Onun martın 2-sində azadlığa çıxacağı gözlənilir. Ona qarşı ikinci cinayət işinin açılması prosesi geridə qaldı. Daha dəqiq desək, xitam verildi o işə və məhz bu məqamda, düyün məqamında, belə demək mümkünsə, fikirlər haçalandı. Hansı ki, biz 2 gün bundan öncə Leytenant Əli Abdalovla Mehman Hüseynovun barışma səhnəsinin şahidi olduq. Həmin o hadisənin çəkilişləri saytlarda, sosial şəbəkələrdə geniş yayıldı. Mehman Hüseynov onu şərləməkdə ittiham etdiyi Əli Abdalovla mehriban şəkildə görüşdü, barışdı və proses arxada qaldı. Bunu özü də dedi. Və bundan sonra bu məqamda fikirlər haçalaşdı. İnsanlar düşündülər ki, bir qisim daha dəqiq isə insan düşündü ki, bu məsələdə Mehman Hüseynov onu müdafiə edənləri sanki üz üstə qoydu. Daha dəqiq isə onları yarı yolda qoydu. Onların etimadını doğrultmadı. Həmin adamla barışmamalı idi, görüşməməli idi. Həmin adamla qucaqlaşmamalı idi. Digər bir iddia etdi ki, bu əslində azadlığa çıxmaq üçün hər yol mübahdır, xüsusilə də nəzərə alanda ki, hər bir gənc mehmanın əsas arzusu azadlığa çıxmaq idi və bunu bir çox məktublarında da cəmiyyət ünvanları vəkil vasitəsilə göndərdiyi mesajlarda da qeyd etmişdi. Giriş bir qədər uzun oldu, amma istəyirəm biləsiniz ki, biz bu günləri məhz mövzunun bu hissəsini müzakirə edəcəyik. Çünki sosial şəbəkədə də bu mövzu çox müzakirə olunur. Və mövzumuzun müzakirəsi bir yaxın bir saat ərzində davam edəcək və bir-birindən fərqli iki fikrin nümayəndəsini də belə deyək, daşıyıcısını biz studiyamıza dəvət etmişik. Çünki sosial şəbəkələrdən izlədiyimiz qədərli onlar bir-birindən fərqli mövqələr müdafiə edirlər. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr mavini Niyaməddin Orduxanlı və AK Partiyanın sədr mavini Əhəd Məmmədli də bizim qonağımız. Yaxın dəqiqələr ərzində siz də verilişə öz suallarınız, mövqələrinizlə qoşulun, reaksiyalarınızı bildirin, suallarınızı ünvanlayın. Bir daha xoş gəlmişsiniz deyirəm. Təşəkkür edirəm. Dəvətimizi qəbul etdiyiniz üçün. Girişdə də qeyd etdim, biraz uzun oldu giriş, qısara baxmayın, amma yəni oxucularımız da bilsin ki, mövzu hamı üçün həssasdır, hamının bu mövzudəsində əks tərəf yoxdur hər zaman deyirəm. Hər kəs Mehman Hüseynovun azadlığa çıxmasını istəyir, bir gəncin türmədə qalmasını və kim, ya hansı bir cinayət işinə qarşı ikinci qondarma cinayət işinin açılmasını arzulamır, amma bu məqam elə məqamdır ki, mübarizədir və mübarizədə sanki tərəflər var, sanki yox, həqiqətən tərəflər var və mübarizədə hansısa məqamında bir qədər güzəşdə getmə tərəflər arasında yanlış anlaşıla bilir. Öncə mən icazənizlə, Əhəd bəy, sizdən soruşun, ümumi soruşun və Əhəd bəy mümkünsə cavab versin. Necə düşünürsünüz, mübarizənin bu mərhələsində mehmanın atdığı addım, barışma səhnəsi ki, bizim hamımız gördük onu, bütün detalları ilə təbii onun çəkilməsi, nəyə görə çəkilib, gizli çəkilib və s. bunlar mövzunun başqa tərəflərində onu da danışacaq söhbət tərəfəsində. Amma necə düşünürsünüz, mehman həmin məqamına doğru davrandı mı? Yəni, barışma, o qədər səmimilik, o qədər istilik və s. bunlar olmalı idi mi fikrinizcə? Belə deyək, bu proses əgər ilk gündən aclıqlarla, mübarizələrlə, mitinglərlə və aksiyalarla davam edirdisə? Bilirsiniz, Sevinç xanım, Mehman bir hərəkat lideri deyil. Mehman bir partiya sədri deyil. Mehman hakimiyyətə iddialı deyil. Mehman heç vaxtı bu cür, belə deyək, şuarlar da səsləndirmir. Mehman bir blogerdir, bir gəncdir. Mehman ona görə, məsəl üçün, oradakı problemə, münaqişə olan bir, konfliktdə olan bir işçi ilə barışıb, görüşməsini, bunu belə bir, böyük bir mübarizənin iflası kimi, belə deyək, müxalifətin növbəti dəfə məqlubiyyəti kimi və s. və ilaha təqdim etmək düzgün deyil. Həmən onu təqdim edən insanlara demək istəyirəm, bu hardadır, yəni bu qələbə, bu zəfər kimin üstündədir? Məgər mehman ciddi bir təhlükədir mi hakimiyyət üçün? Məgər mehman düşmandırmı? Bəlkə mehman, bəlkə bu səhnəni, məsəl üçün,
Azərbaycan məhkəməsi, Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti Sarkisyanın, Koçaryanın Xocalı qətliamını edənlərin üstündə eləsəydi, təbii sevinərdik. Necə ki, vaxtı ilə biz Abdullah Öcalan gəldi Türk bayrağı qarşısına diz üstünə çəkdi və biz sevindik. Amma Mehman bir Azərbaycan gəncidir, bir Azərbaycan vətəndaşı, bir bloggerdir və onun, bilirsiniz, həyat, mən özüm siyasi məhbus olmuşam. Həyat onundur. Yəni onu böyük iddialar qoymuyor və onu heç kəs heç nə suçlaya bilməz. Bəli, kimsə Mehmandan qəhrəmanlıq görürdüsə, o artıq o adamların səhvi idi. O adamların problemi idi. Yəni Mehmandan qəhrəmanlıq görməyə ehtiyac yox idi. Mehman zaten özünü buna iddia da etməmişdi. Mehman bir gənc blogger idi, həbs edilmişdi və azadlıq çıxmağa istəyirdi və ona nail oldu. İnşallah artıq məsələn, cinayət işi bağlanıb və Mehman artıq azadlığa çıxmalıdır və biz ona azadlıqda uğurlar diləməliyik. Yəni, başqa, yəni ki, Mehmanı nəsə suçlamaq düzgün deyil. Niyamət bəy, siz necə düşünürsünüz bu məqamda Mehmanın mövqeyi necə olmalıdır? Burada konkret Mehman Hüseynov bir hərəkat, siyasi lider olmasa da, amma bu gün fakt ki, siyasi hərəkat rəhbərləri, partiya sədirləri və Azərbaycan dövlətinin əleyhinə olan bəlli bir beynəlxalq güclər Mehman faktorundan Azərbaycan dövlətinə qarşı istifadə etdilər. Yəni bu bir mənalıdır, bu hər kəs gördü. Yəni konkret burada Mehman Hüseynov bir vasitə idi. Həm daxildə olan, xüsusən radikal müxalifətin əlində bir vasitəyə çevrilmişdi, həm də Azərbaycanın milli maraqlarını bütün imkanları ilə zəiflətməyə çalışan və Azərbaycanı baskı altında saxlayan bir güc mərkəzlərinin əlinə bir vasitəyə çevrilmişdi və bu təsadüfi deyildi ki, deyək ki, hadisə oldu dekabr ayının təxminən 20-sindən sonra bu, Ədliyyə Nazirliyinin o əməkdaşı ilə baş vermiş insident və yeri gəlmişsən, Mehman elə siz dediyiniz o kadrlarda da bir daha sübut etdi ki, özünün o videosunda hadisə olub, münaqişə olub. Çünki diqqətli izləyicilər fikir verdisə, Mehman o adamla qucaqlaşıb görüşəndə üzü rəisə tutur, deyir ki, bəs biz bir hadisədən bir gün əvvəl krasport yazırdıq. Yəni bu da onunla, bilirsiniz, Mehman Hüseynov sərhədsiz bir adamdır, bir gəncdir. Təbii ki, biz partiya olaraq ilk gündən onun həbsdə qalmasının tərəfdarı olmamışdıq və bununla bağlı Qüdrət bəy də mətbuatda açıqlama vermişdi ki, güman edirik ki, bu məsələ müsbət həllini tapacaq, ikinci məhkumluğuna söhbət gedir. Amma mən qayıdıram əvvəlki fikrimə. Deməli, 15-20 gün ərzində bu Mehman Hüseynov mövzusu Avropada o bəlli şəbəkənin, dediyim kimi, əlində bir rupora çevrildi və başladı Azərbaycan hakimiyyətinə qarşı, Azərbaycan dövlətinə qarşı hücum kampaniyası. Bu kampaniya daxildən həmin o bəlli siyasi şəbəkə, xüsusən radikal və Avropada oturan söyüş maşını. Bütövlükdə Amerikada olan, nə bilim, o kanallar, Avropada olan bəlli YouTube kanalları bütün istiqaməti yönətdilər Mehmana, Mehmanın üzərində. Və qısa müddətdən sonra Avropa Birliyinin bəlli qətnaməsi oldu. Bax, indi sual çıxır. Əgər Avropanın mərkəzində, Fransada sosial təminatları ilə bağlı dinc aksiyaya çıxan fransızlar 3000-dən artıq həbs olunur. Hətta onların arasında ölüm faktı da var və münaqişə zamanı dinc aksiyacıları qətlə yetirdilər. Bir günə 300-dən artıq fransız dinc aksiyaya çıxdığına görə həbs edildi. Və belə olan təqdirdə həmin Avropa Birliyi 3 ay, 2 ay bundan öncə baş vermiş prosesə Fransada baş verir. Hər hansı bir münasibət bildirmədi. Amma Mehman prosesi, hətta ikinci məhkumluğunun məhkəmə prosesi başlamamışdan öncə bəlli qətnamə çıxdı Azərbaycana. Və mən düşünürəm ki, bu məqsədli bir siyasət idi. Daxildə olan həmin o bəzi siyasi qüvvələrin əlində bir vasitəyə çevrilib siyasi canlanmanı həyata keçirtmək, kütləvi narazılıq fonunu yaratmaq və onun daxilində də bəlli 19 yanvar mitingi həyata keçirildi və biz bilirsiniz ki, Sevinç xanım, mən uzun illərdir siyasi proseslərin içindəyəm, 20 ildən artıqdır, aktiv siyasi fəaliyyətlə məşğulam. Siz təsəvvür edirsiniz, deyək ki, həmin o radikal müxalifətin öncülüs hesab edilən, özünü anan müxalifət hesab edilən şəxs 19 yanvar mitinginə görə Müsavat Partiyasının başqanı Arif Azılının qapısına getdi.
Real hərəkatının lideri İlqar Məmmədovun qapısına getdi, xahişə getdi. Amma hər kəsə bəllidir ki, siyasi mühitdə onlar bir-birinə qarşı antagonist qüvvələrdir və heç zaman və o adam ki, hər zaman imkan düşdükcə bu qüvvələri sıradan çıxartmaqla məşğul olur. Yəni bu da onu göstərir ki, bir plan əsasında mehman faktorundan istifadə olundu və çox doğru bir qərar verildi ki, Cənab Prezident bu məsələdə mühafizə orqanlarına öz tövsiyəsini verdi və mehman, bir daha deyirəm, mehman gənc bir insandır, heç bir kim arzulamaz ki, bir gənc həbsdə qalsın və uzun müddət həbs prosesini yaşasın. Amma mən bir sual qoymaq istəyirəm fikrimdə. Siz ümumiyyətlə şahidə olmuşsunuzmu ki, Mehman Hüseynov deyək ki, bir müxalifət liderinin villasını çəkib, blogger kimi bunu efirdə yayıb və yaxud da deyək, beynəlxalq layihələr almış, deyək, 2 milyon, 3 milyon avro həcmində alan bir təşkilatın fəaliyyətini çəkib işıqlandırsın. Siz bunu şahid olmuşsunuzmu? Yox, amma yəni paralel uğursuz olmadı mı sizcə müqayisə? Çünki axı o hükümət məmurlarına yox, sadəcə o bir tərəfli prosesi aparır. Mehman Hüseynov ona qədər Ratinin əməkdaşı olub, onun qardaşı Emin Hüseynov həmin o Ratinin rəhbəri olub. Yəni Mehmanın tərəf olduğu bəlli olub. Siyasi mövqeyi olmasa da, Əhəd bəy, o bir həmin o siyasi camiyənin nümayəndəsi kimi fəaliyyət göstərib. Bloggerliyi ilə məşğul olub və bu da onu göstərir ki, həmin o Emin Hüseynova yüz minlər, milyonlar hətta bilirsiniz ki, onun özü də təsdiq edir və internet imkanları da var, hər kəs bunun şahidi ola bilər. Bəzi onu 2 milyona yaxın avro beynəlxalq təşkilatlardan Emin Hüseynov qrant alıbdır. Yəni bu prosesdə də Emin maksimum çalışırdı ki, öz doğma qardaşı daha belək, azadlığa çıxmasın, həbsdə qalsın. Çünki onun münasibəti, söhüş ritorikası ona köklənmişdi. Yəni bu adam açıq şəkildə deyək, maraqlı idi ki, çünki bu qardaşından növbəti dəfə yararlanıb müəyyən qrantlar, layihələr və özü heç onu da gizlətmirdi. O hesab da açdırmışdı hər kəsin o hesaba, mehmana görə vəsait köçürülməsini də efirə bildirirdi. Və bir məsələyə də icazə versə toxunum, siz təsəvvür edin, bütün proseslər nəyə yönəlmişdi? Mehman Hüseynov 25 gündür güyə azlıq edir. Yəni bugün həmin o deyək, radikal müxalifət əsasən belə ironiya edir ki, Azərbaycanda analoqu olmayan inkişaf prosesi gedir. Bəzən bunun canlı şahidi oluruq da, söhbət hansı eyhamdan gedir bizə bəllidir. Amma görünür bu Mehman Hüseynov bu aclığında bu həmin o şəxslər o qatıq aclığı bir yeni bir aclıq nümunəsini bütün dünyaya göstərdilər. Bəli, yəni siz indiyəcəm bəlli idi. Bir quru aclıq var idi, bir də su ilə keçirlər. Amma bu radikal müxalifətin o önündə olanlar bunu Azərbaycanda bir nümunə kimi gətirdilər ki, sən demə qatıq aclığı da var imiş və 25 gün qatıq məhsul, süd məhsulları ilə azlıq elan etmiş olar. Yəni, təbii ki, mən düşünürəm ki, bu doğru bir qərar oldu. Siyasi rəhbəri çox yerində addım atdı və ölkədə bu proseslərdən istifadə edib qarşı durma, xaos yaratmaq istəyən qüvvələr var və bugün də mediada yəqin çoxmusuz. Bizim Qudrət bəy partiyanın lideri bununla bağlı mətbuatda açıqlama verib ki, konkret bu mitingi təşkil edən insanlar xaricdən olan destruktiv qüvvələrlə əməkdaşlıq etmək niyyətindədir. Ölkədə qarşı durma yaradıb öz siyasi məqsədlərini həyata keçirmək istəyənlər var. Əlbəttə, siz necə düşünürsünüz? Yəni oponentinizin həm siyasi baxımdan dəyərləndirməsini dinlədiniz ki, yəni bu aksiya ətrafında baş verən proseslər, siyasi məqsədlər, partiya aksiyanı keçirən, mitingi keçirən siyasi qüvvənin digər qüvvələrlə anlaşmaya getməsi və bunun arxasındakı məqamlar. Üstəgəl Mehmanın bu situasiyadakı davranışı, Emin Hüseynovun davranışı, bir neçə iddia olduğu üçün ortada istəyərdim onların növbəyinə cavablandırasınız. Əvvəla onu deyim ki, hörmətli oponentim məncə mövzudan biraz qaçdı və mövzu Mehmandır. Hörmətli oponentim Fransa və s. və ila bütün paralellər apardı və Mehmanı sərhədsiz adlandırır. Mehman sərhədsizliyi edib indiyə qədər nə edib ki? Anarkistliyi edibmi? Separatçılıq edibmi? Terrorçılıq edibmi? Mehman adi bir gənc olub, blogger olub və götürüb kamerasını haralarsa çəkib.
Apanyantım dedi ki, müxalifət liderlərinin villalarını niyə çəkməyib? Azərbaycanda hansı müxalifət liderinin villası var ki? Sizi inandırım, əgər Azərbaycanda hansısa müxalifət liderinin villası olsaydı, mehmana ehtiyac olmadı, onu astəbə çəkərdi və barbar bağırardı. Amma Azərbaycanda dövlət məmurlarının villaları var. Hələlik müxalifətçilər o xoşbəxtliyə nail olmayıblar. Və bilirsiniz, burada... Mehmanın orada Fransa'nın radikal muhalifət həmişə deyir, mənə maraqlı. Bizim bu muhalifət radikallıq edib neyib? Hara bilirsiniz oraya gedirlər. 20-ci sahəyə bilirsiniz oraya gedirlər. Məhsul meydanına bilirsiniz oraya gediblər. Bu axır razılaşdırılmış miçinlərdə iştirak ediblər. Bu radikallıq olub neyib? Yəni ki, və Fransa'nın paralellər gətirdi. Polis Fransız nümayişçilərə qarşı çox qəddar rəftar edir, amma Azərbaycanda belə bir şey yoxdur. Bilirsiniz, Fransada nümayişlərdə anarxik qruplar bölmələri yandırırlar, dükanları dağıdırlar. Əlbəl, söhbət Avropa Birliyinin bəyanatından gəlir. Üzr istəyirəm, onu şahid olduq. Meydanlar, onu da sizin hakisi müdafiə etdiyiniz... Bir gündə Fransada 300 nəfəri həbs edirlər. Sizin müdafiə... Sizin, yox. Orada anarşist qruplar dövlətə qarşı terror istifadə edir və dövlət də təbii ki, özünü müdafiə eləməlidir. Amma Azərbaycan... Birinci aksiyadan söhbət edir. Niyamətin bəyi dedi o idi ki, o boyda aksiyalar oldu və insanlar cəzalandırıldı, həbsdə oldu, hətta öldürüləndə oldu. Amma bununla bağlı bəyanat olmadı. Ona paralel... Sən çox bir dəqiqə əlavə edeyim, əlavə üzr istəyirəm. Deməli, bu konkret proseslər radikal istiqamətə yönələndə Fransa hökuməti qanun qəbul etmək istəyir. Müzakirə, layihə irəli sürdülər ki, qanunsuz aksiyaya çıxanlar həbs ediləcək. Söhbət Avropa... Azərbaycan hakimiyyəti razılaşdırılmış aksiyaya gedəndə tutur. Biz deyirik ki, icazə verin. Fransada olan nümayişlər... Siz mənim sözümü kəsdiniz, siz icazə verin. Replika olaraq sizə... Bilirsiniz ki, Fransada olan nümayişlərdə polisə qarşı divan tuturlar. Fransa hökuməti müdafiə eləmirəm. Amma paralellər düzdür. Bizim müxalifət isə hara deyirlər, oraya gedir. 2 saat nümayiş keçir. Amma ona baxmayaraq, sonra nümayiş edən insanları bir-bir polis bölmələrinə çağırırlar ki, həmin mitinqə razılıq verir. Həm də sonra çağırır ki, mitinqdə niyə sən olmasan? Və bu Avropa qətnaməsinin mehmana qarşı çıxmasında günahı bizim hakimiyyətdir. O mehmana ikinci cinayət açmaq nəyə lazım idi? Mehman azadlığa çıxarmaq sonra hakimiyyəti verilməkdir. Siz deyirsiniz, sevirsiniz bu dövlətçiliyi, dövlət marağı, pafoslu çıxışları. Amma Azərbaycanda 200-ə yaxın siyasi məhbus var, ona hakimiyyət tutub. Tutmur, niyə tutmursan? 200-ə yaxın siyasi məhbus niyə saxlanmalısan? Bu ilkin Rüstəmzadə 5 ildən çoxdur tutulub. Axı, bu gənc sənə nə təhlük eləyə bilər ki, sən onları saxlayırsan, sonra təbii ki, Avropada erməni lobbisi də bundan istifadə edir, Azərbaycanın üstünə gəlir. Baxın, mehmanın müraciətində... Erməni lobbisi, konkret mehman Hüseynov faktorundan daha geniş istifadə etdi. Siz o faktoru verirsiniz, bir tərzən cinayət yoxdur. Siz sonra mən çıxışım edim, sonra rebeldə deyə bilərsiniz. Bilirsiniz, Mehmanın ikinci dəfə cinayət işi açırlar. Məhməd İbrahimi ikinci dəfə cinayət işi açırlar. Əli İnsanova ikinci dəfə cinayət işi açırlar. Sonra da deyirlər ki, dövlət maraqlarını Azərbaycanın xalqına qarşı, Azərbaycan dövlətinə qarşı kimlərsə Avropadan bundan istifadə edir. Qardaşım, sən bunu imkan yaratmadın. Siz mən Mehmanın prezidentin müraciətində siz baxın. Orada mən o müraciəti yazıb hazırlayanlar da bir məsləhət vermək istəyirəm. Heç olmasa biraz diqqəti hazırlasın. Görün, nə deyir? Prezidentin müdaxiləsi, mən ümid edirəm ki, prezidentin müdaxiləsindən sonra bu məsələ ədalətli həll olunacaq. Və sonra ondan sonra da, deməli, prezident müdaxilə eləməsəydi, ədalətsiz həll olunmasıydı və günahsız bir gəncə cinayət şəxsiləsiydi yerinə. İndiki halda nəticə onu göstərir ki, müdaxilə olundu və belə deyək də, proses bizim hamımızın istədiyimiz məcrada nisbətən, çünki biz onun ümumiyyətlə həbs olunmasını istəməzdik, amma yəni nisbətən istədiyimiz məcrada həll olundu və o azadlığa çıxacaq indiki məqamda. Əhəd bəyin dediyi məqamlarla bağlı mən istəyirəm sizin Niyamətin bəy mövqələrinizi alın. Çünki, bilirsiniz, burada söhbət nə qədər? Birinci növbədə mən hakimiyyətin nümayəndəsi deyiləm, mən hakimiyyəti təmsil etmirəm. Amma müdaxilə edirsiniz. Qətiyyəm, xayiş edirəm, bir-birimizə böhtan atmayaq. Və mən kifayət qədər öz argumentlərimi gətirmək istəyirəm. Sohbət real həqiqətlərdən gedir. Onu ola bilsin ki, siz görmürsünüz. Amma mən reallıq olduğu kimi görüb qiymətləndirəm. Sizin subyektiv kimi real həqiqətdən. İcazə verin də, xayiş edirəm. Siz mənə dediniz, dinləyin, mən sizi dinlədim. Sohbət bundan gedir ki, biz hüquqi dövlətdə yaşayırıq.
Sual verir ki, Mehman Hüseynova niye ikinci dəfə cinayət işi açıldı? Əzizim, burada faktiki hadisə baş verib. Onun kimliyindən asılı olmayaraq, hüquq müstəvisində bu araşdırılma aparıldı. Tək məhər Mehman Hüseynov bugün statistikaya baxsa, Ədliyyə Nazirliyində bir monitoring keçirsək, bəlkə də onlarla belə fakt var. Məhkum həyatı keçirmiş insanlar faktiki mübahisə edirlər. Hətta bəzən ola bilsin ki, daha ağır xəsarətlər yetirirlər bir-birinə. Söhbət həbsxanadan gedir. Bu siyasi məhbuslarla amma olan hadisələr daha çox diqqəti cəlb edir. Əli insanla bağlı da var. Yox, aydın məsələdir. Yəni, çünki bunlar beynəlxalq təşkilatların siyasındadır. Və mən... Cəmiyyətin diqqətindədir. Təbii, bu belə də olmalıdır. Bu, rezonans doğurmalıdır. Amma ortaya Mehman Hüseynovun özü bir sübut net şəkilində qoydu ki, münaqişə olub. İndi siz Mehman deyir olub, Əhəd bəy deyir ki, yox, olmur. O videonu izləmişsiniz, biz işləyirəm, Nəhmətin, mən müdaxil edəcəm. O videonu izləmişsiniz də, yəqin bu son yazılan videonu. Həmin videoda qeyd olunubmu ki, yəni qeyd olunub izləmişsiniz, orada qeyd edir ki, Mehman Hüseynov ki, bəs... Münaqişədən bir gün əvvəl prasport əldə edir. Bir gün əvvəl bir prasport əkər ki, belə olmayaydı, yəni çox isə məsələ bəyələxə birbirində qucaqlıqla. Yəni bu həm də onu göstərim ki, tam da... Sanki belə deyək, quraşdırılmış yox, amma gerçəkdən baş vermiş bir hadisədir. Bunu hüququn üstəvsində araşdırmaq paradır. Sən çıxan, cəzə verir, mən davam edeyim. Bax, bir məsələni xatırladım, siz də Facebookda aktivsiz və bunu hamının diqqətini cəlb edibdir. İlk öncə Mehman Hüseynovla bağlı bu adı çəkilən o Ədliyyə Nazirliyinin işçisi Əli Abdalovun foto şəkillərini qeyri-qanunu yaydılar. Ki, bu adam, baxın, Mehman Hüseynovu döyüb, əzişdirib. Div boyda adamdır, xatırlayırsınız da, böyük bir, nəhək bir şəkilin yayırdılar. Adamda təsirat oyanırdı ki, bu yəqin bir 2 metr boyunda bir nəhək bir əcdahadır. İndi heç kəs günahlandırırdı, şəkil ilə görünürdü. Bəli, bəli, o cür məqsədliyidir, söhbət ondan gedir. Amma biz onların o uzaqlaşma səhnəsini görəndə Əli Abdalov, Mehman Hüseynovun yarısı boydadır. Belə, yəni, faktikdir, onu göstərir ki, bu məqsədli şəkildə planlaşdırılmış və yayılmış bir təxribat idi. Söhbət ondan gedir. Yəni, ilkin təsirat olaraq biz Əli Abdalovun həyatdakı canlı şəkilini, videosunu görməyəncə, məndə də o təsirat bağışdı. Çox böyük bir adam. O zaman heç bir tam eləyə bilməyikdir ki, qəsdini. Deməli, burada söhbət ondan gedir ki, və bu prosesi qeyd etdiyim kimi, Avropada da o söhüş maşınası hərəkətə keçdi. Onlar da bilirsiniz ki, orada oturanlar, o bəlli, o bəzən insanlıqdan kənar adımlara əl atan insanlar, xüsusi o, deyək, Azərbaycan hakimiyyətinə qarşı, Azərbaycanın dövlətinə qarşı, Azərbaycanın ziyalılarına qarşı, partiya sədirlərinə qarşı, millət vəkillərinə qarşı, mətbuat rəhbərlərinə qarşı hazırlanmış, təlimatlandırılmış şəxslər var. Onlar otaqla da təmin edilib, kompüterlə də təmin edilib, istənilən məqamda söhüşü işə salırlar. Yəni, onların da böyük bir dəstəyi oldu. Bütün şəbəkələr buna qoşuldu. Deməli, bunlar istəyirdilər ki, bu prosesi dövlətin əleyhinə beynəlxalq təşkilatlarda, Avropa Birliyində və Avropa Şurasında qətnamələr həyata keçsinlər, mən qeyd etdiyim kimi, Əhəd bəy, burada xüsusən də erməni diasporasının çox böyük imkanları işə düşdür. Erməni diasporasının, biz siz icazə verin, mən sizə dedim axı, mən hakimiyyətdə təmsil etmirəm. Siz o sualları, siz o sualları hakimiyyətdə, yəni bizim köbədə, bizim partiya hər zaman açıq şəkildə bildirib ki, Azərbaycanda beynəlxalq təşkilatların o siyasi məhbus hesab etdiyi insanlar azadlığa çıxmalıdır. Yəni, biz bunun tərəfdarı olmuşuq, hər zaman da qeyd etmişik ki, yəni, bu Azərbaycanın əleyhinə yönəlirsə, Azərbaycan dövlətinin imicinə ciddi təsir göstərirsə və yaxud da beynəlxalq təşkilatlar var ki, onların hesabatında bu adları, təbii ki, orada bilsiz razılaşmayan insanlar var. Siz necə hesab edirsiniz ki? Dini inancına görə, nə bilim, xarici İran, deyək, başqa bir ölkələrin xarici xidmətlərinə, xarici xüsusi xidmət orqanlarına əməkdaşlıq etmiş insanlar siyasi məhbus hesab edirsiniz. Siz bir dəqiqə özür istəyirəm, siz təsəvvür edin, az qalır, az qalır. Azərbaycan dövlətinin büdcəsinin neçədə bir hissəsini mənimsəyən Cahangir Hacıyevlə bağlı
Yox, az qalırsınız onu da siyasi məhbus spoiler edəsiniz. Yəni burada baxında baxın orada. Cəzi cavab verin. İranı bir neçə İranı mən cavab verəndə Niyamətin bəy deyir ki, mən hakimiyyəti təmsil edirəm. Mən üzümü çevirib hakimiyyətə deyirəm. Baxın, İran burada gətirdi. İranın agentləridir. Yaxşı. O həbs edilənlərdə bir dəfə də olsun Azərbaycan hökuməti İrana nota verdimi? Yaxşı, bunlar İran agentləridir. Niyə biz İrana nota vermirik? Mən mövzudan kənarlaşmayam. Bizim mövzumuz dediyim ki, Mehman Hüseynlə bağlıdır. Mən Niyamədin bəyin bir neçə argumentləri sizdən soruşmaq istəyirəm. Baxmayaraq ki, siz özünüzdə dinləmişdiniz. Bir, fiziki göstəricilər, ki, çox adamın beynində o sual işarələri var idi ki, yəni döyə bilər, döyə bilməz, mümkündür. Azərbaycançılıq məsələsi, hamı düşünürdü onu. Təbii ki, fotolar hər şeyi demir. Təbii ki, kimisə daha kökü olması, onun daha hücumçu olmaması demək deyil və s. və ilaxı. Həm o məsələ, həm aclıq aksiyasından bağlı olan fərqli-fərqli xəbərlər, informasiyalar, yanıldıcı, şaşırdıcı və bir-birindən fərqli mövqelər olması xüsusən də günlərin sayından bağlı, xüsusən də aclığın suyla yoxsa ağartı məhsullarının edilməsi ilə bağlı. Bu məqamların özünü necə düşünürsünüz? Mehman Hüseynov məsələsinə kölgə saldı yoxsa yox? Əvvəla ona deyim ki, hörmətli Sevinç xanım və hörmətli Niyamətdin bəy. Konstantin Su adlı bir boksçu olur, boksçu. Mən ondan iki dəfə böyüyəm, amma o demək deyir ki, mən onu döyə bilərəm. Məni bir zərbəyə salar yerə. İkinci, bilirsiniz, o kim kimdən böyük idi, kim kimdən yekəyidir, bu məsələdir. Mən özüm siyasi məhbus olmuşum. Mən dəfələrlə paqon işçilərlə mübahisələrimiz olub, münaqişələrimiz olub. Mən sənə var, özünü gözləyin də. Və yaxşı, mənə niyə ikinci dəfə cinayət işi açılmıyor? Mən soruşum bir məqamı bilməyənlər üçün. Yəni, adəti üzrə nəyə görə bir məhbusla, bir tutaq ki, ədliyyə işçisi arasında, türmə işçisi arasında bir mübahisə olur? Yəni, prinsipcə sizin mövzunuz dediyiniz də baxın, adi bıtavoy Rusların məişət məsələlərində olanda olur da indi həbsxanada dustağın da olur, dustağın paqonda olur. Sadəcə aydınlaşdırmaq istəyirəm. Bizim hətta məhkəmələrimizdə belə olur bu münaqişə. Amma heç kəs mənə ikinci cinayət işi açır. Cinayət işi açmır. O cinayət işinə öyrədilir. Öyrədilir və dedi ki, sən bu adamla münaqişəyə girirsən və bu adama cinayət işi açılmalı. Həmin o əldə işçisi tapşırıqla bunu etmişdi. Bu gün kimi aydındır. İstər Mehman olsun, istər Məmməd İbrahim olsun, istər Əli İnsan olsun. Bu siyasi sifarişlər. Siyasi sifarişlərdir. Bilirsiniz, biz bütün və sonra da... İcazə verin, yekunlaşırsın. Bu siyasi sifarişlərdir. Bu siyasi sifarişlərdir. Və sonra da bu məsələlər bundan ola bilsin kimlərsə istifadə etmək istəyir. Kimlərsə həqiqətən Mehmanı həqiqətən müdafiə edən insanlar oldu. Siz niyə bilin bir gəncə yenidən anasını itirən bir gəncə yenidən niyə cinayət işi açırsınız? Bu həqiqətən haqsızlıq və ədaləti və mehmanın müdafiəsinə qalxıldı. Və indi bu erməni lobbisi bundan istifadə edir. Bundan nə bilim ki, lobbisi mi istifadə edir, Yunan lobbisi mi? Bu, Azərbaycan hakimiyyətinin problemidir. Sən niyə bunlara bu cür belə faktor verirsən, sən 200-ə yaxın siyasi məhbus tutursan, sən razılaşdırılmış mitingə gedən insanları yenidən polisə çağırırsan, Paşinyan Qarabağa gedir və orada deyir ki, biz bu barbarlarla biz birləşəcəyik. Sən niyə elə bir atmosferi yaradırsan ki, Azərbaycana qarşı bu qətnamələr çıxır. Sonra da başlayırsan dövlətçilikdən danışmaq. Dövlətçiliyə ziyan bilirsiniz nədir? Dövlətçiliyə ziyan o idi ki, Mehmana iki dəfə cinayət işi açılmışdır. O idi dövlətçiliyə ki, ziyan. Sonra bundan istifadə edilər, Azərbaycanın üstünə gəldilər. Problem onlara yazsa, Mehman yazdımı, kimlə qucaqlaşdırmı? Bilirsiniz, bunlar məsələn məişət problemlərdir. Dünən qucaqlaşdı, bugün yaddan çıxacaq, sabah Mehman azadlığa çıxacaq. Yox, söhbət o deyil. Üzr istəyirəm ikinizdən də. Oxucularımız indi də yazırlar, sizdən danışa-danışa baxıram, soruşurlar ki, niyə bu mövzunu belə deyək də, belə biraz loru dilləndirsə, çürüdürsünüz və müzakirə edirsiniz. Dəyərli oxucular, mövzu sosial şəbəkədə müzakirə olunur. İctimai, belə deyək də, sifariş var. Bizim məsələ, yeni müsavatın ünvanına da gəlir ki, lütfən bu mövzunu müzakirə edin. Burada əsas məsələ yenə deyək, Əli bəyin də, Niyamədin bəyin də dediyi kimi, Əli Abdullahovla Mehman Hüseynovun qucaqlaşması deyil əslində. Söhbət bundan gedir ki, Mehman Hüseynov tərəfdarları sanki öz inamlarının sarsıdıldığını düşünürlər. Ki, bu məqamda sanki Mehman Hüseynov faktoru... Mövzumuz budur, yəni. Yox, xalaya. Mən Sevinç xanım imkanı qarşısında Sevinç xanım mənim şahidət elədi, ona görə istəyirəm. Problem deyilsin. Buyurun. Bilirsiniz, kütlə psixologiyası var. Kütləni, kütlə psixologiyası
bağçada balaca uşaq kimi mən baxıram. Kütlə psixologiyasını yönetmek çok asandır. Evdə oturup isti çay içəcə monitorun qarşısında eşq olsun mehman sən əjdahasan demək asandır. Amma məsələ həbsxanada gəlir. Bu gəncin illəri gedir. Bu gəncin niyə axı orada bir heç bir günah olmayan bir siyasi baxışdan o görə həbs olunan gənc niyə bir də ona ikinci dəfə cinayət çaşmalıdır? Və o adam yenə deyirəm bu lider hərəkəti bu partiya sədri döyür. Bu böyük hədəflər qoyur. Bu özünü İlham Əliyev oponent sayılır. Bu niyə axı bu direniş göstərməlidir? Söhbət ondan gedir ki, bu gün Mehman Hüseynova qarşı atılan addımdan rəsmi qurumların o işıqdan verilməsi həmin planın pozulmasından irəli gəlir. Yəni onların narahatçılığı konkret olaraq bu plan pozulub. Bəlli plandır və deyirsiniz bu bilək ki mübahisə siyasi müstəvidə deyil, mənşət müstəvisindədir. Mən düşünürəm ki istənilən bir prosesi həmin o bəlli şəbəkə konkret radikal müxalifəti təmsil edənlər məharətlə istifadə etməyəcək dedilər. Yəni fərqi yoxdur. Adicə bax bir misal götürək. Metroda bir hadisə, bir xanımla bağlı baş vermiş hadisəni dərhal siyasiləşdirirlər, dərhal bunda siyasi çalarlar axtarırlar. Bu istiqamətdə yəni fərq etmir hansı bir proses baş veribsə. Adicə bax bu gün deyə Venezuela'da bir baş vermiş bir İnqilab və xalq etirazı, dərhal onlar onu öz müstəvisində çəkirlər Azərbaycan müxalifə verir. Təbii deyil. Müxalifət onu eləməlidir. Məqsəd odur. Əhəbbə də dediyi kimi, yəni təbii deyil, müxalifətin missiyası odur. Mən ne deyirəm, bu gün, sualınızı qoymuşsunuz ki, bunlar niyə buna narazılıq yaradırdı həmin üçün. Və hepsi təsadüfü deyil ki, bunların əsas narahatçılığı Mehman Hüseynovun o cür və onların planını pozması oldu. Yəni Mehman açıq şəkildə əvvəlcə Azərbaycan qarşı qətnamə oldu. Azərbaycan təmin olunmuş oldu. Mehmanlar yenə bayraq tutublar ki, bu ölkə diktaturadır, avtoritar rejimdir. Biz necə bunlara qədər elə heç də uduza burada Azərbaycan hakimiyyəti olur, Azərbaycanın imici zədələndi. O istədiyi var. Sizin fikriniz nə idi ki, plan yarıda qaldı? Yəni bundan sonra nə ola bilərdi? Yəni Əhəd bəyin sağladıqları zaten bu. Yəni bu görünən hissəsidir, baş vermiş hadisələrdir və artıq tarixdir. Amma növbəti mərhələdə siz fikir verirsiniz, deyək, onlar əsas istiqaməti yönətmişdilər ki, biz bununla bağlı kütləvi aksiyaları təşkil etməliyik, davam etdirməliyik və bəzi hallarda onlar, qeyd etdiyim kimi, çıxışımın əvvəlində dedim, xaos əldə etmək. Ölkədə, xatırlayırsınız, 19 yanvar mitingində, onlar birgə keçirilən mitingdə, biri çıxdı, dedi ki, sizi mən qələbi aparacam. Adını çəkib onu məşhurlaşdırmaq istəmirəm, məqsədli şəkildə. Və o da yanındakı olan insanlara birinci növbədə, partiya sədirlərinə, partiyaya hörmətsizliyi idi. Və onları qələbiyə səsləndir. Xatırırsa, orada qeyd olunurdu ki, bəlkə yürüş həyata keçirdəyin. Artıq sayımız biraz artıbdır. O da pafosla, emosional şəkildə qışqıra-qışqıra, yox, hələ tezdir, darıxmayın. Növbəti mərhələdə sayımız çoxalsın, biz yürüşə də gedərik. Yəni, burada söhbət nədən gedir? Demək ki, mitingin qətnaməsində, müraciətdə yürüş nəzərdə tutulmuyor. Həmin ərəfədə, deyək, yürüş nəzərdə tutulsaydı, bu təbii ki, hüquq-mühafizə orqanları ilə toqquşmaya səbəb olacaqdı. Hüquq-mühafizə orqanları da dərhal sabitliyin qorunması üçün öz adımlarını atacaqdı, müdaxilə edəcəkdi, bu bir mənalı şəkildə. Və burada da artıq proses başqa istiqamətdə yönələcəkdir və konkret həmin Azərbaycana olan beynəlxalq hücumlar daha intensivləşəcəkdir, daha geniş üsət alacaqdir və ölkədə növbəti bir qarşı durma, növbəti bir vətəndaş cəmiyyəti, vətəndaş qarşı durmasının imicini formalaşdırmaq. Daha çox planlar nəzərdə tutulub, biz onu deyə bilmərik indidən. Yəni, indiki halda Niyamət, oponentinizin də dediyordu, Niyamətin bəyini dediyordu ki, bundan müxalifət qüvvələrinin sui-istifadə halları var idi. Bir mənalı şəkildə. Belə deyək, mehmanı əldə əsas gətirib, arxasında, tamam, baxmayaraq ki, ilk mitingdə bunun heç bir nümunəsini biz görmədik, sadəcə bir miting baş verdi. Amma oponentiniz iddia edir ki, bunun davamı daha, belə deyək, fərqli istiqamətlərdə gedə bilərdi, vətəndaş Niyamətin bəy. Siz də müxalifət partiyasının funksiyonerisiniz, o baxımdan həm də tam birbaşa, həm də sizi ünvanlanır. Bilirsiniz, bu müxalifət deyilir ki,
pafoslu çıxış eləmə. Müxalifət lideri zaten pafoslu çıxış eləmə. Nə eləməli? Deməli ki, mən mövcud hakimiyyətin daxili və xarici siyasətini səsləndirirəm. Eşidir də bu. Maraqlıdır. Niyə qışqırırsan? Onsuz da hamı eşidir. Maraqlı çıxışlar eşidir. İşqıranda nə eşidir? Sonra deyirsiniz ki, bu niyə belə çıxış elədi? Bu başqalarını aşağıladı. Bu sizin problemlər deyil. Bu o üzəri bilərik ki, kim qabağa çıxır, kim arxaya çıxır. Və kim nə qədər adam yığır? Təbii ki, müxalifət istəyir ki, miçində çox adam yığsın və sonra daha çox adam yığsın və sonra daha çox adam yığsın, sonra gəlsin hakimiyyətə. Yox, əgər, hansı yolla? Niyamən, sürüklü yolla, razılaşdırılmış miçinglə yolla. Miçinglərlə hakimiyyətə gəlmirlər. Niyamətdin bəy, miçinglə gəlməyin yeganə yolu seçkidir. Ki, əgər xalq çoxalar, gələn miçinglə xalq çoxalacaq, palatqalar qoyulacaq, müxalifət miçinglə gəlacaq. Deməli, problem hakimiyyətin siyasətindədir ki, sən normal siyasət apar, sən normal iqtisadi siyasət apar, sən normal siyasət apar, bütün sahələrdə həmən o dırnaq arası radikal müxalifət də sənə qarşı çox adam yığmasın. Əgər müxalifət fərq etməz, bu iqtidardırsa, Cənubi Afrika Respublikasındakı iqtidardırsa, Zimbabvedəki iqtidardırsa, ya Fransadakı iqtidardırsa, fərq etməz, əgər müxalifət meydana səbəbi ilə fərq edir. Təbii ki, müxalifət subyektivdir. O subyektiv fikirlərinə görə zaten biz hamımız subyektivdir. Hakimiyyət də subyektivdir, müxalifət də. Və müxalifət subyektiv öz maraqlarına uyğun səbəblərə görə meydana minlərlə, o minlərlə insan görürsən, deməli bu artıq hakimiyyətin problemidir və hakimiyyət özündə axtarır. Başlasın ki, niyə müxalifət ona qarşı bu qədər insanı əleyhdana çevirə bilir? Hörmətli Əhəd bəy, hakimiyyətə gəlməyin yeganə yolu seçkidir. Mitinglərinə hakimiyyətə gəlmək olmaz. Mitinglərlə hakimiyyətə gəlmək və Azərbaycan siyasətində miting də var axı. Sərbəst toplaşma azadlıq. Hər kəs kəsində belə çəkiyor. Söhbət qarşı durmadan gedir. Mən qarşı durmaq icazə verim də. Söhbət qarşı durmadan gedir ki. Mən dəfə belə yox. Mən üzr istəyirəm səni çıxar. Mən sizə nümunə çəkim. Nümunə çəkim. 2000 nümunə var axı. Azərbaycan müxalifəti məhsul meydanında indiyə qədər. Gəlin mən bunu sənə nümunə çəkim. Yüksək səviyyədə sivil mitinglər aparım. Və yox, yox, yox. Hatırlıyorsunuz 2005-ci il parlament seçkilərini. 26 noyabr deyirsiniz. Bəli, bəli. 26 noyabrda nə baş verdi? Nə olmuşdu? Müxalifət icazə verin də. Polis cəmaatı gördü, getdi. Bu olmur. Bu baş verdi. Siz qarşı polemika aparırsınız. Yox, mən onu dinləyirəm. Tamam. Ben size sizin nam sözünüzü icazə verin. Əhəd bəy, bir dənə icazə verin. Nümunə istəyirsiniz, mən sizə nümunə çəkirəm. 26 noyabr nümunə. 26 noyabr mitinqində xatırlayırsınız, birgə keçirilən aksiya idi. Mən müxalifət liderlərinin, müxalifət liderlərinin istəyirsiniz adlarını çəkin. Hörmətli İsa Qəmbər, hörmətli Lalə xanım və ADP bütün də Rəsul Quliyev, Lalə Şövkət Hacıyeva, bütün hamısının birgə təşkil etdiyi miting idi. Mitingin çıxışında sonradan da mətbuatda, bilirsiniz, mən hər gün mətbuat izləyən insanam, dediyim kimi 24 ildə aktiv siyasi fəaliyyətlə məşğulam və o orada dərhal deyək, Əli Kərimli adını çəkək, Əli Kərimli çıxdı mitingə, bəyan etdi ki, yanındakı insanlarla razılaşdırılmamış halda ki, bəs biz artıq oturaq aksiyasına keçirik burada və nə münaqişə olmadı. Xeyr, nə qədər insan gəldi, insanları döydü, tribunada atdı. Mən onun üçün mühafizə necə olur? Mən orada mühafizədəydim. Polis asayişi qoruyor. Uzaq başı, hətta orada Uzaqat başqanı isə gəlmə. Müxalifət hər razılaşdırılmış için də istər-istəməz. 10 dəqiqə ləngiyir. Adım məsələ deyir, tribunalar götürülməlidir və s. və ilahə. Orada da 5-10 dəqiqə ləngimi oldu. Ona baxmayaraq, hakimiyyət müdaxiləni çox sərt şəkildə orada müxalifəti əzdi. Orada bir balaca şahın qolu da belə sımışdı və s. Və sonra da 7-8 il haradasa müddətində iqtidar müxalifəti normal meydan vermədim için keçirmək. Siz qarşı durmalar mı hakimiyyətə gəlməsiniz? Və həmin o 7 ildə, 8 ildə həmin o Avropa Azərbaycana qarşı bunu istifadə elədi ki, sən müxalifətə normal meydan vermirsən. Yəni, indiyə qədər Avropada hansı təzyiq olubsa Azərbaycana qarşı, bu bir alasa hakimiyyətin günahı olur. Siz sağ olun, mən düşünürəm ki, bugün istənilən bir inqilab Azərbaycan xalqını 50 il geri salar. Heç bir xalq o inqilabdan xeyir götürməyib. İnqilab Azərbaycana böyük təlatümlər yaşada bilər, yəni ağır məhrumiyyətlər gətirib çıxarda bilər, ölkədə xaotik vəziyyət yarana bilər və bu, mən düşünürəm ki, Azərbaycan xalqı kifayət qədər ağıllı və siyasi bilikləri var və baş verən prosesləri dərin analiz edir və bilir ki,
bunların əsas məqsədi ölkədə qarşı durmaya getmək, ölkədə yeni bir inqilabı yaratmaqdır. Yalnız biz düşünürük ki, bir partiya olaraq Azərbaycanın inkişafı, islahatlar prosesini, necə ki, cənab prezident, yəni şahidsiz ki, və bu da heç də təsadüf deyil ki, prezidentin islahatlarla bağlı verdiyi fərmanlar, yəni ümumiyyətcə yanvar ayında bütövlükdə baş vermiş rəsmi sərəncamlar, islahata yönəlmiş sərəncamlardan sonra bu gün də bu proseslərin bu müstəviyyə çıxması da təsadüfini hesab etmirik və mən düşünürük ki, hakimiyyətin daxilində də bu islahatları qarşısına almaq niyyətində olan bəlli qruplar var. Onların da marağı var ki, elə bu Azərbaycanda bu cür siyasi situasiya yaransın, qarşı durmaya meyilli qüvvələr fəallaşsın və onlar məqsədli şəkildə fəallaşırlar da. Bunların da marağı var. Mən düşünürəm ki, Azərbaycan xalqı islahatlar yoluyla inkişaf edə bilər, bu daha çox xalqa xeyir gətirə bilər, bu islahatların dərinləşməsi bütün sahələrdə islahatlar aparılır, biz hamımız bunu şahidik, daha dərinləşməsini, daha köklü aparılmasının tərəfdarıyıq. İstənilən bir inqilab, qeyd etdiyim kimi, böyük bir münaqişələri yarada bilər, Azərbaycanda təlatümləri artıra bilər. Və mən xatırlayırsınız, mən bir status yazmışdım Sevinç xanım. Deməli, yazmışdım ki, Azərbaycan gənclərini qələbəyə yox, həbsxanaya göndərmək istəyirlər. Gənclərimiz ayıq olmalıdır. Yəni, bunların 25 ildə öz övladları İngiltərədə, bax, konkret deyəli, Kərimin övladları İngiltərədə yaşayır, konfort həyat sürür, amma ətrafında olan gənclərə deyir ki, mən siz gəlin, bura münaqişə yaradaq, nə bilim, miting keçirdək, sizi mən qələbə yaparsam. Siz əməli Kərimin reklamı ilə məşğulsunuz. İlk növbədə, Əli Kərimin əməli reklamı ilə məşğulsunuz. Söhbət o adamın mitingindən gedir. Bu adam birinci növbədə adama deyərlər ki, sənin övladların hətta ali təhsilini bitirib, 27 yaşı var, bugün hərbi xidmətdə gəlib öz əsgərlik borcunu yerinə yetirmir. Yeri gəlmişdən... Bizim mövzumuz əslində o deyil, amma... Sevinç xanım, bizim istəyirəm. Biz bizim bu hakimiyyətdə... Suallara keçəcəyik, çünki o... Maraqlı biri... Bizim bu hakimiyyət sanki maraqlıdır ki, bu köhnə özünü qəlb yönümlü müxalifəti reklam etsin. Yəni, mövzu burada mehmandır. Burada gəldi Fransanın... Sonra Azərbaycanda hansısa inqilab, sonra keçdi kimisə oğlun harada soxulmağına. Bilirsiniz, mövzu haçalandı. Biz də istəyirik, bəli, mövcud hakimiyyət islahatlara başlasın. Siyasi, iqtisadi, sosial islahatlar olmasa, Azərbaycan Suriyaya da çevrilə bilər, Yemenə də, Libiyada, Allah qorusun. Biz də bunu istəyirik. Amma bu siyasətlə, üzr istəyirəm, Sevinç xanım, Azərbaycan məhz Suriya yolundan gedir. İmzəni tənqil edir. Azərbaycanın Suriyaya cümlə istəyənlər var. Suriyaya o ilə gedir. Suriyanı arzulayan qüvvələr var. Sibir yolla məhsul meydanda mitinqlərini keçirir. Amma yox, orada insanlar çox gələcəksə, artıq hakimiyyət qorxacaq ki, burada inqilab baş verəcək, burada Suriya baş verəcək və s. Hakimiyyət onda siyasətini düzəlsin, iqtisadiyyatını düzəlsin. Yəni, mən bilirik bir məqam ki, liderlər gəncləri, Əli Kərimlinin timsalında deyir düzdür onu. Siz gəncləri türmələrə səslilər, öz övladları xaricdə gün güzaran yaratdıqları halda. Siz gənc yaşda türməyə getmiş bir siyasətçisiniz, türmə həyatı, məhbəs həyatı görmüş bir siyasətçisiniz. Bəyin dediyi argumentlərindən razısız mı? Yəni, o gənclər öz iradələrlə mi gedirlər həbsxanalara daha dəqiq? Yəni, o gözlərinin önünə alaraq o mübarizəni davam edirlər. Çox təəssüf, bilirsiniz Sevinç xanım. Yoxsa, amma kimsə onları yönləndirir o üçün? Bilirsiniz Sevinç xanım, var iki cür. Var fanatlar, fərdi fanatlar varsa, əqidə ideologiya adamı. Zatən kimisə fanatları həbsxanaya gedib çıxandan sonra, həmən o fanatlıq eləyən insana, düşməni kəsirlər. Başlayırlar onu hakimiyyətdən daha çox söyləməyə, tənqiyyəm. Təcrübəli olub. Bəli, çox olub, nümunələr çox görür. Amma var ideologiya insanlar, əqidə insanları. Mən də həmişə bir ideologiya, bir əqidə insanı olduğum üçün, yəni mən heç kəsə görə həbsxanaya getməmişəm. Mən öz haqq bildiyimi, həqiqət bildiyimə görə mən həbsxana gedib həbs edilmişəm və vicdan məhbus elan edilmişəm. Yəni ki, siyasi məhbus, vicdan məhbus olunur və yenə çıxmışam, yenə mübarizəmi davam edəcəm və Avropaya gedib bunları söyməmişəm. Avropada bir çox bu hakimiyyəti söyənlər Azərbaycanda olan da sakit durmuşdular. Heç birə tədbirə gəlməyək, qorxudurlar, çəkinirlər. Amma biz şükür Allah, Azərbaycandayıq və öz mübarizəmizi davam etdirik. Amma Avropada və s. söhüşlərə gəlir deyəsə, Sevinç xanım, bunun da günahkarı hakimiyyətdir. Sən Hafiz Hacıyevləri çıxardı. Bu müxalifət liderlərini pis təhqir edəndə sən anlamalıydın ki, vaxt gələcək biri də Avropada səni təhqir edəcək. Söyüş söyüşə bərabər. Anladım, bir saniyə. Bax, siz iqtidardan narazısınız, aydındır. Mən bunu sizin çıxışlarınızdan da mətbuatda ki, açıqlamalarınızda bilirəm. Məlum, bəs müxalifətimiz onlardan razısızmı? Yəni,
Müxalifət liderlərinin haqqınız olanı aldınız mı? Bir siyasətçi olaraq, bir gənc siyasətçi olaraq. Xeyr, biz hakimiyyətə gəlmədik. Mən necə 25 illik müxalifətdən razı olaram? Zaten razı olmadığım üçün biz ayrıldıq. Yeni qüvvədə kimi biz siyasətdə böyük siyasətimizi yürürük. Təbii biz razı deyirik. Və biz dedik ki, baxın bu verişdə özündə müxtəlif müxalifət liderlərinin belə deyək, köhnə müxalifət liderlərinin adı səslənir. Niyə axı bu hakimiyyət həmişə onlar məsələn biz adamda belə bir his yaranır ki, fikir hakimiyyət özün maraqlıdır. Hakimiyyət özün maraqlıdır qarışqadan fil düzəltməyə. Çünki hakimiyyətə bu cür müxalifətin 25 illik müxalifətə aponentlik etmək daha sərfili, daha maraqlarına uyğundur. Hakimiyyət müxalifət oyuna getməsin. Hakimiyyət də islahatlarını biz artıq onların problemidir. Bu hakimiyyətdən həmin o müxalifətdən problemdir. O bizim problem deyil. Və, siz də müxalifətə görə görürsünüz. Biz o müxalifət deyilik. Məsələn biz artıq fərqli müxalifədir. Biz də deyirik, Azərbaycanda silik münasibətlər yaransa, sağlam rəqabət, baxın, Türkiyədə və necədir? Məqəl Kılıçdaroğlu Erdoğana nələr demir? Erdoğan onlara nələr cavab vermir? Amma Kılıçdaroğlu xəstəxanaya gedir, Erdoğan telefonu alır, deyir ki, Allah şafa versin. Nə təşkil edir? Sağlam müxalifət tənqid ayrıdır, təhqir ayrıdır. Sağlam rəqabət olmalı, sağlam müxalifət olmalıdır ki, sonra dövlət tərəfindən sivil qaydada müxalifət maliyyələşdirməlidir. Sonra dövlət şübhələnməsin ki, bu Avropadan mı pul alır, İrandan mı pul alır, Rusiyadan mı pul alır? Yəni bir tarixi ekskursiya. Bilirsiniz, dövlət qoymalı, hakimiyyət qoymalı. Çünki sən hakimiyyətsən, administrativ resurslar səndədir, struktur səndədir. Sən bunu belə hər şeydə müxalifəti suçlaya bilməzsən. Bu oyun qaydaları sən qoymalısan. Əgər sən istəyirsən ki, oyun qaydaları dəyişsin, onu sən dəyişməlisən. Söhbət nədən gedir? Sən çıxan. Siz cavabınızı deyin, çünki sonra üzr istəyirəm suallara keçək. Oxucularımız bizə üsyan eləyirlər ki, bizim suallarımız. Deməli, mən qısa bir fikrimi bildirmək istəyirəm bu mövzuda. Bilirsiniz, bu növbədə, ilk növbədə bunu araşdırmaq lazımdır ki, Azərbaycan mediasına, Azərbaycan sosial şəbəkəsinə, internetə söyüşü kim gətirib? Bax, mən sizə bir faktı deyim, yəqin ki, siz də bunun şahidi olmuşsunuz. 2010-cu ildə mən deputatlığa namizəd idim, Abşeron seçki dairəsində. Mən orada konkret bir məsələ ilə bağlı fikir bildirdim ki, hörmətli İsa bəy, siz bugün prezident seçkilərində 2003-cü ildə İlham Əliyevə rəqib idiniz, amma bugün siz İlham Əliyevin müxbiri ilə mandat uğrunda mübarizə aparırsınız. Mən bir siyasətçi kimi bir fikir münasibət bilmişəm və faktı demişəm. Hatırlayırsınız da, mən dedim siz, yəni prezidentliyə namizəd ola-ola İlham Əliyevlə rəqib apara-apara nə günə düşmüşsünüz? Yəni bunun artıq müxbir ilə mandat uğrunda mübarizə aparırsınız. Ondan dərhal sonra həmin o Həbib Müntəzir mən deyək, həmin o videonun görüntülərini efirə vermədən ünvanıma kollaj düzəltdi, video hazırladı və onun YouTube kanalına yerləşdirdi. 100 min, 150 mindən artıq baxış oldu. Onun altında hər cür təhqirlərə məruz qaldım, hər cür söhüş. Mən sadəcə bir faktı qeyd etmişdim. Ondan sonra bu sosial şəbəkə prosesi sürətlənəndə Azərbaycanda təxminən 2006-cı ildən sonra inkişaf edib və ən əsas kütləvi inkişafı da təxminən 2012-ci ildə olub. Troll məsələsini Azərbaycana məhz həmin qüvvələr gətirdi. Facebookda saxta profillər açmaq, insanları təhqir etmək. Bax, bir nümunə çəkim bugün. Bax, sizin hörmətli baş redaktorunuz Rauf Arifoğlu ən çox onların deyək, hücumuna məruz qalan şəxsdir. Yəni, bunu hamımız görürük də. Saxta profillərlə və digər vasitələrlə bu adamı bəzən təhqirlərə də yol verirlər. Həm Avropada oturanlar, həm Facebookda mənə böyük 24 minlik səhifəm var, mən onları görürəm. Və niyə? Niyə məhz ona görə ki, bunların düşüncəsi bolşevik təfəkkürüdür. Kim bizdən deyil, düşməndir. Amma ümumilikdə götürəndə, Rauf Arifoğlu 30 ildir media camiyəsində olan bir adamdır, həbsxana həyatında yaşayıb, bunlar üçün mərhumiyyətlərə də gedib, nə qədər əziyyət çəkib, amma neytral bir mövqey tutub, hər iki tərəfin mövqeyini işıqlandırır. Həm istər hakimiyyətin, həm istər konstruktiv müxalifətin, necə ki, bugün mən təmsil olunuram, həm qarşı tərəfin. Bunlar onları qane etmir. Radikal müxalifət dərhal təhqirə keçir. Söhbət ondan gedir ki, yəni bu missiyanı Azərbaycana sosial şəbəkəyə təhqiri, şantajı, böhtanı məqsədli şəkildə məhz radikal müxalifət gündəmə gətirir. Bilirsiniz, Söyüş Hanım, icazə verin, mən bir replika verim. Azərbaycan siyasətini, söhüşü, təhqiri, aşağılamanı
Siyavuş Novruzov, Əhəd Əbiyev, Hafiz Hacıyev qismində bu hakimiyyət gətirir. Sadəcə olaraq sonra sosial şəbəkə adlı bir fenomen yarandı və müxalifət də buna cavab verməyə başladı. Təbii, mən söyüşü müdafiə eləmirəm Sevinç xanım. Bəli, fakt konstatasiya eləyəm. Bu söyüşün qarşısını almağın da sağlam rəqabət yolu var. Azad seçkilər yolu var, müxalifətə şərait yaratmaq. Baxın, bəy müqayisə gətirdi həmən bu kivlərdən ki, onu necə söyüdür də. Həmən o kivlər sizin anlarınız, Sevinç xanım. Biz AK Partiya qurandan sonra bizə Meydan TV-də, BBC-də, Amerikan səsi də Azadlıq Radiosu meydanı bağladı. Bizi də ora çıxartmırlar. Eynən də hakimiyyət eynən zaten bizi heç vaxt çağırmayıb. Biz onlara da sərf eləmirik. Biz hətta o kivləri hakimiyyət kivlərindən bəzi daha çox tənqid edirik. Çünki o kivlər bizim mənəviyyətimizə təhlükədir. O eyni təfəkkürdür. Yəni ASTV ilə Meydan TV arasında heç bir fərq yoxdur. Və biz de deyirik ki, həm hakimiyyətə, həm müxalifətə bu təfəkkürü qoyub bir yana sağlam rəqabət yaradaq. Siz əzəzə verirsiniz, bir çox maraqlı məqamı. Yəni, Marasını bir suallara keçək, bəylər, saat. 30 saniyə mən sizin vaxtınızı alacağım, bir maraqlı məqamı toxunur. Qısaca desə deyin ki... Sadəcə mən düşünürəm ki, qarşı tərəf, müxalifət özünü lider hesab edən şəxslər demokratiyaya açıq deyillər. Tənqidə açıq deyillər. Hər hansı bir nümunə çəkim də sizə 2016-cı il aprel döyüşlərində mənim deyə rəhbərliyimlə Əli Kərimlinin evinin qarşısında aksiya oldu. Mən o aksiyanı keçirtmişəm, çıxış etmişəm. İcazə verin. Mövzu söhbətlə də gedirdi. Çünki ona görə ki o mövzudan çox yox, bir dəqiqə mən sadəcə onu demək istəyirəm. Həmin aksiyada Azərbaycan ordusu vuruşurdu Ermənistanla. Onun verdiyi açıqlamalar Ermənistan mətbuatının gündəminə çevrilmişdi. Azərbaycan dövlətinin əleyhinə. Mən çıxdım ona sərt münasibətimi bildirdim. Siz təsəvvür edin, onun əmsi oğlu mənə yazdı ki, səni diri-diri yandıracaq. Açıq şəkildə Facebookda niyə etiraz edirsən? Sən gör başıma nə oynayır. Yəni bu sadəcə bu onu mən qabartmaq istəyirəm ki, demokratiyaya açıq olmaq lazım. Siz qarşı tərəfi qeyri-demokratik, siz ki, AK Partiya aprel müharibəsi başlayan ölkələrdə dövləti olduğuna dəstəkdir. Onu niyə demirsiniz? Bütün ölkələrdə müxalifət liderin qarşısında da piket keçirirlər. Baş nazirin də, prezidentin evinin qarşısında da mən öz etirazımı bildirmişəm. Tam etməyin müxalifəti. Siz bu cür etirazlarla həmən o müxalifəti süni nəfəs verirsiniz və nə vaxta qədər həmən o müxalifəti reklam edirsiniz, siz eləyirsiniz, siz bu köhnə hakimiyyət edir. Çünki bu köhnə hakimiyyətə, bu köhnə müxalifət sərf edir. 25 ildir əl-ələ veriblər, Azərbaycan xalqının başına aldadırlar. Aydındır. Yəni, İcazənizdən suallara keçək, çünki oxucularımız çox qəzəblənib, dəyərli oxucularımız. Yəni biz debatı keçirir, sonra suallara keçirik. Bu, yəni bir ildir bu cür davam edir, verilir. Sizin belə deyək də, biraz da əndazəni aşan etirazlarınızı biraz korrekt etsə çox sevinərik bizdə. Şəmşir Aslan adlı oxucumuz deyir ki, Sevinç xanım, salam, Orduxan ilə Orduxanlının bir qohumluğu varmı, deyə soruşur oxucumuz. Qətiyyən, nə bizim regional bağlılığımız var, nə heç bir qohumluq əlaqəmiz var. Qətiyyən, mən adamı bəli, bir neçə ildir görmüşəm, heç bir bağlılığımız yoxdur. Müşfiq Əskərov adlı oxucumuz deyir, yayılan videoda Mehman hökumət üzərində qələbəsini qeyd edir. Orada görünür ki, Əli Abdalov müqəssir kimi boynu bükük kimi görünür Əli Abdalov, deyir oxucumuz. Bu onun mövqeyidir, sual deyil. Orxan Muradov deyir ki, axı bu nə mövzudur, sındı, yoxsa yox, ədəbiyyatımızda başqa söz yoxdur mu, düzgün deyil. Əslində, ifadə olaraq bəlkə uğursuz ola bilər, amma daha çox sosial şəbəkədə yayılan müzakirələr kontekstində biz onu... Paşinyanı sındırmışıq, böyük zəfərdir. Aydındır. Vətən Hüseyinli adlı oxucumuz deyir ki, etiraz edir daha dəqiq desək ki, niyə bu cür mövzulara müzakirə edirlər. Və Vüqar Allahverdiyev deyir ki, yaxşı deyər ki, hər şey yaxşıdır, Allaha and olsun ki, adama hər yerdə üzünə söyürlər, deyir oxucumuz. Validə Hümbətova deyir ki, imkan verin, Sevinç xanım, Əhəd bəy də sözünü desin. Əhəd bəy, sözünü deyə bildiniz. Allah razı olsun. Yox, yəni, iki-üç yerdə deyirlər ki, imkan verin, Əhəd bəy danışsın, ona görə ümumiləşdirib deyirəm. Hətta Rəşad Müseyibzadə adlı oxucumuza deyir ki, Sevinç xanım, imkan verin, Əhəd bəy danışsın, bəsdir, onun sözünü kəstiniz, deyə. Yəni, bu debatdır, bəylər və xanımlar. Yox, ciddi şəkildə etiraz edirlər. Sağ olsun, Rəşad. İddialı filan, amma bəylər və cənablar da, bəylər və xanımlar. Yəni, hər iki qonağımıza eyni dərəcədə söz haqqı yaratmağa çalışırıq və onlar da öz fikirlərini ifadə edirlər. Orxan Ağan adlı oxucumuz deyir ki, əsas o da Əhəd bəyin sözünü nə qədər kəssəniz də o yenə doğru danışan tərəfdir. Sevda Əliyeva deyir ki, Allah bu millətin axırını xeyir eləsin, siyasi oyunlardır, gedir, deyir. Orxan Nərmanoğlu adlı oxucumuz deyir ki, Mehman Hüseynov fəaliyyət və çəkilişlərində həbsini Abdalovla barışanda isə azadlığını qucaqladı və salam.
çox belə ifadələr işlədib. Yəni belə deyək də maraqlı ifadələrdir. Bəli, maraqlı ifadədir həqiqətən. Vüqar Allahverdiyev deyir ki, ölmək şəhəm, ölmə yaz gələr, yonca bitər. Nəyi nəzərdə tutur bilmirəm. Valide Hümbətəvə deyir ki, Əhəd bəy, siz kiminlə debata getmisiniz görün deyir. Orxan Ağan adlı oxucumuz deyir ki, Niyaməddin Orduxan indi müxalifət təmsilçisidir güya. Daha mən heç nə demək istəmirəm deyə etiraz eləyir. Qısaca dostu cavab vermək istəyirəm. Bu təbii, bu da onun mövqeyidir. Hörmət edirəm. Hər kəsin bir baxışı var. İftihar Əliyev deyir ki, üzrəm, Niyaməddin bəy, sən bu milləti hökumətin dili ilə vurursan, Azərbaycanda hansı seçki yolu ilə dəyişiklik etmək olar axı? Niyə bu cür danışırsınız, deyir oxucumuz? Hörmətli oxucuya demək istəyirəm ki, İxtiyar bəy, Azərbaycan xalqı yalnız seçki ilə hakimiyyəti dəyişə bilər. Başqa yol Azərbaycan xalqını uçuruma aparır, fəlakətlərə sürükləyir, alternativ yol görmürəm. Aydın. Sevda Əliyev adlı oxucumuz deyir ki, bəli, bütün müxalifət rəhbərlərinin övladları xaricdədir, bu bir faktdır. Elnur Məmmədov isə etiraz edir ki, Əhəd bəyin oponenti nağıl danışır. Eyni oxucumuz İftihar Əliyev deyir ki, Niyaməddin bəy, sənin bu xalqa məsləhətli deyən yoxdur, xalqı çaşbaş salmayın, deyir oxucumuz. Müşfiq Əskərov deyir ki, ölkədə müsbətə doğru heç bir hadisə baş vermir, narazılıq göz çıxarır, sonra burada oturan oğlan da inqilabdan danışır. Əlbəttə inqilab olacaq, deyir oxucumuz. Bəzi rəylər sırf rəy kontekstində olduğu üçün gəlin sual deyil, o baxımdan cavaba ehtiyac olmur. İnqilabdan Niyaməddin bəy danışdı. Ya aydındır, mən orada bir məqalə ona toxunmaq istəyirəm, o xaricdə olan övladları ilə bağlı. Və məsələ ondadır ki, bu gün Avropanın ən inkişaf etmiş ölkəsində həmin o övladın, deyə, gəncin, tələbənin bir illik təhsil haqqı təxminən 200 min manatdır. Yəni, bunu hər kəs bilir, çox böyük pullardan söhbət gedir ki, yəni, bu haradan əldə olunur? Bax, onu fikirləşsinlər və Sevinç xanım, mən də bir fikirə bildirmək istəyirəm. Yazıblar ki, məsələn, mənə müraciət olunub, ona kimlə unutdunuz? Mən qətiyyən o fikirlə razıyam. Biz Niyaməddin bəylə düşman deyil, biz oponent deyilirik. Sonra, məsələn üçün, bəli, sabah məsələn üçün, yapın nümayəndə son, siyahmış növuzlu olsun, bu normaldır, müxalifət də biz bir daha əhəb bəyin bir fikirini dəstəkləyirəm ki, çox yaxşı bir fikirdir. Əksin, biz oponent deyilir, bəlkə ikimizin dilinə bir həqiqət tapacaq, bu problemləri həll edəcəyik. Fikri qeyd etdi ki, bu hakimiyyət 25 ildir o həmin o radikal müxalifəti özünün müxalifəti kimi saxlayır, onu düzdür. Çünki qətiyyəti olmayan, qorxaq bir lideri özünə rəqib görərlər. Siz də adını çəkib dəqiqədə olan adını çəkirsiniz. Yox, faktiki miting onlar keçirdim, söhbət ondan gedir. Minar adlı oxucumuz deyir ki, Niyaməddin bəy, öncə tərəfini tutduğunuz hakimiyyətin məmur övladlarına baxsın və onları sorğulasın. Bitirə bilsə, başqa mövzuya keçid edər, deyir oxucumuz. Cavab vermək istəyirsiniz ki? Təbii, təbii. Əgər məmur övladları hər hansı bir negativ hallara yol verirsə, bir mənalı şəkildə pisləyirəm və bunu heç bir halda qəbul etmirəm. Onlar bütün qanun çərçivəsində həddini aşarsa, mütləq növbədə cəzasını da almalıdır. Və mən düşünürəm ki, ara sıra biz də bunun şahidi oluruq ki, cənab prezident məmur övladları ilə bağlı kəskin mövqe ortaya qoyur, cəzalanılır, hüquq müstəvisində. Həddini aşan mütləq cəzasını almalıdır. Fərqi yoxdur, kimliyindən asılmayaraq. Hətta məmur övladları belə əskəriyə getməyibsə, hərbi xidmətdən yayınıbsa, bu utanç gətirən faktordur. Ölkə prezidentinin oğlundan nümunə götürməlidir. Ayxan İsmail adlı oxucumuz deyir ki, ən dözülməz odur ki, etiraf etmirlər ki, bugün yapla bir sırada duranların əksəriyyəti bir neçə il öncə dırnaqarası müxalifət düşərgəsində olanlardır. Sizləri hər ikinizi ayrı-ayrılıqda dəstəkləyən var ol, eşq olsun deyən oxucular var, onları bir roxu vaxt aparmaq istəyirəm. Rəhman Qəhrəmanlı adlı oxucumuz deyir ki, Niyaməddin bəy hakimiyyəti müdafiə etməklə kimi təmsil edir? Hansı partinin və ya kimi mənsubiyyətini niyə qeyri-məlumdur Niyaməddin bəy? Mən bir daha deyirəm, mən öz partiyamı müdafiə edirəm. Bizim partiyanın adı Bütöv Azərbaycan Xalq Səhbəsi partiyasıdır və liderimiz də Qüdrət Həsən Quliyevdir. Amma real bir siyasətçi olaraq siz verdiyiniz sualları cavablandırıramsa, onlar necə görür söz işləri? Dizektiv Axundov adlı deyir ki, Niyaməddin bəy, sənin İsa Qəmbər olmağın üçün 40 fırın əkmək yemən lazımdır. Mənim heç elə bir niyyətim də yoxdur. Niyyətim də yoxdur və o fikirləşməsin ki, mən İsa Qəmbər olmaq niyyətindəyəm. İftihar Əliyev deyir ki, xalqın hal-hazır ki, durumu Niyaməddin bəy sizi qane edirmi iqtisadi mənada? Əgər etmirsə, bunun üçün hansı mübarizə aparırsınız? Təbii ki, qane etmir. Müəyyən sosial problemlər var ölkədə və bir çox sahələrdə mövcud problemlər var və biz çalışmalıyıq ki, bütöv bir xalq olaraq bu problemlərin həlli istiqamətində birgə çalışmalıyıq. İqtidarlı, müxalifətli, vətəndaş cəmiyyəti hər birlikdə media
qurumlarıyla birgə çalışmalıdır ki, ölkənin mövcud problemlerini dinç, islahat, qansız, qadasız həllini tapıb gözəl rifah halına gətirməliyik. Ayxan İsmail adlı oxucumuz deyir ki, söyüş Milli Məclisdən başlayıb, Əhəd Abıyev öyrədib, Əli bəyə söydürdülər, dedi, deyir oxucumuz. Ruslan Bahabov deyir ki, troll ordusu ən böyük təhqir yalanını sırmaqla məşğuldur. Ziya Mənsimov soruşur ki, aksiya etməyə icazə almışdır mı? Bilmirəm kim nəzərdə tutur. Ziya bəy lütfən aydınlaşdırsın, sualı ona uyğun yönləndirək bizdə. İlqar Babayev deyir ki, grant trolları özlərini mələk göstərmək istəyirlər. Sizi gözəl tanıdıq artıq mitinglərdə, deyir oxucumuz. Turan Bozqurt sizi itham edir. Niyamədin bəy deyir ki, siz Əli bəyin evinin qarşısında üz istəyir müfadiyə görə, yəni düzgün hərəkət etməmişsiniz, tərbiyəsiz davranmışsınız. Qonşuların istirahətini pozmuşsunuz, daha bir oxucumuz deyir ziyanlısı. Məhər Əli Kərimlinin keçirdiyi aksiya başqa vətəndaşların hüquqlarının pozulması deməkdir. Və yaxud onlar keçirirsə, Əli Kərimlinin orada aksiya keçirdirsə, tərbiyəsiz deyir. Normal, evinin qarşısında nəzərdə tutulur oxucular. Bütün inkişaf etmiş ölkələrdə var. Baxın, Amerikanın, deyək, Fransanın prezidentinin önündə aksiya keçirdirlər. Bunlar mərtəb. Yəni, o düşünür... Mübarizə forması deyirsiniz. Yəni, bu adi bir qaydadır, hər kəs də bundan hüququ var, istifadə edə bilər. Hətta bugün mən düşünürəm ki, bizim partiyanın lideri Qudrət müəllimin də evin qarşısında aksiya keçirdə bilərlər. Normal oldu, bizim qərarcəklə və yaxud da mənim evimin qarşısında aksiya keçirdə bilərlər. Bu adi haldır, mən bunu təbii qarşılayaraq. Osman Dərmanoğlu adlı oxucumuz deyir ki, Əhəd Məmmədliyə sualım var. Sizcə mitinglərdə məhsula toplaşanlar Əli Kərimlinin düşüncəsini bölüşürmü? İşsizləri, yoxsulları müxalifət adlandırmaq olarmı? Orduxanlıya da sualım odur ki, hakimiyyətə gəlmək üçün sizin partiyanızın müasir və real konsepsiyası varmı? Təbii var. Təşəkkürlər. İcazə verin. Mən onu deyim ki, bir, o miting Milli Şurada təşkil etsə də hamıya dəvət edilmiş o mitingi. Məsələn, orada AK partiyanın üzvləri də iştirak edib. Orada digər partiyaların üzvləri də iştirak edib. Yəni tribunada da gördünüz ki, müxtəlif məsəl üçün partiyalar və s. üzvlər də iştirak edib. O ümumi bir mitingdə. Yox, əgər kimsə o mitingi uğurunu öz adına yazırsa, artıq onu buraxaq özünün belə deyək, özünün subyektiv fikrinə, belə deyək. Amma o miting ümumi mitingdir. Yəni orada təkcə bir təşkilatın, bir partiyanın, bir qurumun elektoratı yığılmamışdır. Orada etiraz bir elektorat yığılmışdır. Və hakimiyyət çəkinirsə o etiraz elektorat çoxalacaq. Onda buyursun siyasi, iqtisadi, sosial islahatlar aparsın, bunu hakimiyyət aparmalıdır. Mən müxalifət necə apara bilərəm? Administrativ resurslar orada. Qursun aparsın, xalqı razı salsın. Hə, o mitinglər keçirilməsə və ya mitinglər az sayda keçirilirsə. Sən sual suala cavab olaraq qeyd etmək istəyirəm. Amma qısa verin, çünki konsepsiya çox geniş anlayışdır. Deməli, biz partiya olaraq hər zaman qeyd etmişik ki, hakimiyyətə gəlmənin yolu, hakimiyyət idarə olunması parlament respublikaya keçiddir. İqtisadi, siyasi, hüquqi müstəvidə islahatların dərinləşməsidir. Biz parlament respublikanın tərəfdarı olmuşuq, hər zamanda bunu buradan çıxış etmişik. Aydın. Anar Həsən adlı oxucumuz sizə daha çox suallar var. Oxucular lütfən bizi qınamasınlar ki, niyə daha çox söz haqqı verir? Çünki sualların cavablarını cavablayacağı ünvan bəllidir. Niyamədin bəy deyir ki, sual verir ki, Anar Həsən ki, Niyamədin bəy, hakimiyyəti tərifləməklə necə hakimiyyətə gələcəksiniz deyə soruşur. Mən harda hakimiyyəti təriflədim, o nəyə qulaq asır, mən bilmirəm. Rəşad Babalar... Elə nəticə çıxarıblar bəy. O da onun haqqıdır, hörmət edirəm. Rəşad Babalar adlı oxucumuz bir ittiham səsləndirir Niyamədin bəy sizin ünvanınıza. Deyir ki, Mehdabadda torpaq sahəsi qalmadı Niyamədin bəyin əlindən. Bilmirəm. Absurd bir şeydir. Mən Mehdabad torpaq sahəsində mənə aidiyyatı var. Mehdabadın 1000 hektar ərazisi islahata verilib, vətəndaşlara paylanıb, hər biri 13 soqdan, 96-cı ildə. Ümumiyyət ərazisi 1986 kvadratdır. Yəni, bilsiniz nəyə görə o işarə edir? Mən bugün 4 dəfə Azərbaycanda bələdiyyə seçilmişəm, Abşeron rayonundan. Və mən 4 dəfə orada qalib gəlmişəm. 3 dəfə də deputatlıq namizəd olmuşam, o nöqtəyi nəzərdən deyilir. Yəni, bələdiyyədə seçilməyimə görə yəqin deyir. Yəni, onun nəzərinə çatdırım ki, Mehtəbat qəsəbəsi 1000 hektar vətəndaşı islah dövründə paylanıb durdu. Bələdiyyənin torbağı yoxdur, narahat olmaz. Aydındır. Azər Qasımov adlı oxucumuz deyir ki, səhər bir problem olan kimi həmin mitingi təşkil edənlər 20 yanvarda olduğu kimi qaçıb gizlənəcək olan bizim xalq olacaq, deyir oxucumuz. Bu bir rəydir. Vahid Ağayev deyir, millətimiz bezib, dolanışıq olduqca pistir. Asif Maqsudov adlı oxucumuz deyir, axırıncı dəfə hansı məmur övladını tənqil etmişsiniz? Niyamədin bəy, məmur övladlarının öz başınalığı hamıya məlumdur, o cümlədən sizə də. O şəxsdən xahiş edirəm, mənim rəsmi Facebook profilümə girsin və mənim son dövrlər yazdığım mətbuata onlarla mediaya verdiyim müsahibələri oxusun, statuslarımı görsün ki, mən tənqid olunanda təbii ki, məmuru da tənqid edirəm. Təhqir etmirəm fərqli olaraq.
öz obyektiv mövqeyimi bildirirəm. Yəni mənim üçün əgər ağ ağdırsa qara qaradır. Mən bütün rənglərini qara görmürəm. Ağ ağ görürəm, qaranı qara. Aydındır. Rəşad Müseyibzadə adlı oxucumuz deyir, Sevinç xanım, xahiş edirəm, doğrunu danış. Niyamətdin bəyə heç bir dəstək olmayıb. Əhəd bəyi dəstəkləyir. Hamı çünki doğruları danışır. Rəşad bəy, mən burdakı rəylərə əsasən deyirəm. Yəni belə deyək, suala baxmıram və burada kimlərsə eşq olsun yazırlar, kimlərsə sual verirlər, kimlərsə hansısa formada onun mövqeyini öyrənmək istəyirlərsə, bu həm də onun mövqeyini eşitmək istəyən oxucuların tələbidir. Lütfən bizə işimizi öyrətməyin. Artıq sizə də xahiş edirəm. Anar Məmmədov adlı oxucumuz deyir ki, Qaçqınkomun sədri Əli Həsənovun nəvəsi qanunları aşdı, 2 nəfəri öldürdü. Hansı qanun tətbiq olundu ona? Bir il bitməmiş azadlıqdadır. Bəs niyə həbs etmədilər o uşağı, deyir oxucumuz. Bu da həbs olundu və ona bir ildən sonra buraxıldı. Yox, hökmü var, məhkəmənin qərarı var. Adam öldürüb və bir ildən sonra buraxıldı. Siz məhkəmənin deyir. Mehman nə qədərdir? 6 Mehman deyib kimisə evini çəkib. Əlbəttə, səhv etmirəm ki, 6 ilə qədər o adamı həbs edib. Amma bir ildən sonra buraxıldı. O məhkəməyə verilən sualdır. Asiman Qocayev adlı oxucumuz deyir, Niyamətdin bəy, Əli Kərimlinin oğlu xarici fondlardan təqaüd alıb oxuyur. Bilirsinizmi niyə? Çünki Azərbaycan hökuməti xaricdə təhsil proqramını ləğv eləyib. Öz ölkəmiz bizi maliyyələşdirmirsə, bizi xaricdə təhsil almaq üçün beynəlxalq fondlara ağız açmağa məcbur edən bu hökumət deyilmi? Deyə soruşur. Siz fond bu adam neçə qədər ona pul ödəyir ki? Yəni onun rəsmi açıqlaya bilərlərmi? Ki neçə milyon pul ödənir? Orada təhsil haqqı dediyim kimi bir ili 200 min manatdan yuxarıdır. Həm də onun yemək xərcləri, bilirsiniz, Sevinç xanım, İngiltərədə çox həddindən artıq bahalı bir ölkədir və orada standartlar çox yüksək. Və hətta tələbə orada oxumaq üçün öncədən ona depozit kimi pul da ödəyir. Yəni o adam şübhəsi varsa girsin İngiltərənin universitetlərində təhsil haqqlarının hansı səviyyədə olduğunu və söhbət ondan gedir ki, deməli bu adam etiraf edir ki, xarici təşkilatlar Əli Kərimlinin oğlunu maliyyələşdirir də, Əli Kərimlini maliyyələşdirir. Onu demək istəyir. Yəni amma əslində xarici fondlardan təqaüd alan bir çox insanlar var. O təkcə yəni müxalifət liderlərindən biri. Heç olmaz, Sevinç xanım, bizim qanunvericiliklə belədir ki, siyasi partiyalar maliyyələşməməlidir. Niyamətdin bəy də çox ciddi ittiham sürür ki, filankəs partiya sədri xarici fondlarla mən demədim xarici fondlarla. Oğlunu deyir. Oğlunu təsirini deyir. Mən sadəcə demişəm ki, bir gənci qələbəyə aparırsansa gənclərə müraciət edib ki, mən sizi qələbəyə aparacam. Ona görə ilk növbədə o gəncin qarşısında sənin övladların durmalıdır, oğlun durmalıdır. Sənin oğlun İngiltərədə oturur, komfortaya sürür. Bahalı universiteti bitirib. Artıq deyirlər çalışır da, Qənimət Saidin efirə verdiyi dediyi məlumata görə. Amma sən başqa bir kasıb övladlarını, aşağı demək, insanları nəzərdə tutub gətirirsən o mitingə onların həyatı ilə olmuyorsan. Nümunələr var, Əhəd bəy. Ruslan Bəşirli nümunəsi var ki, o insan Əli Kərimdən ötürü 8 ilə 7 il həbsxanada yatdı. İndi bu gün azadlığa çıxıb, o adam deyir ki, bir dəfə də olsun Əli Kərimli onun həbsxanada ziyarət etməyib. Hətta ziyarət həbsxanadan çıxan günü Ruslan Bəşirli deyir ki, gəlib heç o məni evində də ziyarət etməyib. Baxın, Niyamətdin bəy, mən fərdlərə... Mən onun tərəfdarı deyiləm ki, gənclər ayıq olsunlar. Mən onu dedim ki, mən 42 yaşım var, 25 ildir aktiv siyasi fəaliyyətlə məşğul oluram. Əbülfəz Elçibəyin zamanında mən Əbülfəz Elçibəyə cəzə verir. Əbülfəz Elçibəyin zamanında mən Gənclər Komitəsində şöbə müdiri olmuşam. Söhbət bütün Azərbaycan xalq cəbhəsinə gedir. Bu gün xalq cəbhəsinin parçalanmasının da bəy bu keçmişdir, bu mövzu. İcazə verin də, əlbəttə. Söhbət ondan gedir ki, bu gəncləri ayıq olmağa çağırıram ki, baxın, nümunə var. Sizlərin enerjisindən, sizin potensialınızdan istifadə edib sizi həbsxanaya göndərəcəm. Mən bir məsələ aydınlayıram. Burada fərqləşdirmənin tərəfdarıyam. Bu hakimiyyət ümumiyyətlə illərdir müxalifətli ittiham edir ki, belə dırnaqarası radikal müxalifət Qərb tərəfindən müalicə. Biz Azərbaycan qanunvericiliyində belə ki, heç bir siyasi partiya müalicəməli. Buyursun, hakimiyyətin faktı varsa qoysun, cinayət işi açılsın. Yox, hakimiyyət cinayət işi açılmışsa, onda burada iki mətn içir. Ya hakimiyyət cinayəti görür, bu gizlədir. Ya da hakimiyyətə həmən ittiham etdiyi müxalifət sərf edib ki, qoyunu müalicəsində biz də burada sıçan pişi oynayır. İndi ki, biz hakimiyyətdə qalaq, siz də müxalifətdə qalın. Və mən sizə dedim, o fikrinizlə razıyam da, çünki bu hakimiyyətə qorxaq, qətiyyətsiz, lazım olan məqamda geri çəkilən bir radikal müxalifət lazımdır. Namiq İbrahimov adlı hocamız deyir ki, qorxaq, radikal müxalifət olmanı xahiş edəm, radikal sözünü deyir. Aşbanın ərəfəsində, Avropa Şurası Parlament Assambleyasının müzakirəsi ərəfəsində Azərbaycan hakimiyyətində də sərf edirdi həmin 19 yanvar mitingi. Onlar da onu keçdi. Sual olunur. İskəndər Həmidovun rəhbəri ilə yaradılan bir hərəkat.
Müsavat Partiyasının müraciət etdiyi mitingə icazə verilmədi. Amma nəyə görə bunlara... Qarabağ Komitəsinə icazə verilmədi. Mən onu nəzər edirəm. Amma bunlara dərhal icazə verildi. Partiya adıma deyirəm. Öz liderim adıma deyirəm. Tural Abbas öz AK Partiya adıma deyirəm. Əgər təyyuxdur iqtidarlı, müxalifətli kimsə oyunu oynayırsa, xalqın xalqı ilə, bax bu iqtidar müxalif. Onların vicdanını mən bıraxıram və geç tez xalq hər kəsin qiymətini verəcək. Aydın da. Namiq İbrahim Ağadlı oxucumu deyir ki, aprel savaşında Əli Kərimlinin çıxışına qulaq astım. Əli Kərimli dedi ki, odur ki, o ki Qarabağın azadlığı uğrunda mübarizəyə qalxmırsınızsa, biz də dövlətimizin yanındayıq. Qarabağı azad edək, mübarizəni yenidən aparacağıq. Bu çıxışa mən qulaq asmışam, deyir oxucumuz. Şamil Beydullayev deyir ki, Əhəd bəyin əjdaha proqnozları var. Azərbaycan ən intellektual politoloqudur. Məncə bugün mövzu bundansa seçki sistemi olsaydı daha gözəl olardı. Majoritar və yekunlaşdırım. Gözəl olardı. Majoritar və proporsional seçki haqqında Əhəd bəyin fikirlərini bilmək istərdim, deyir. Fariz Rzaev deyir ki, Niyamədin bəy, sizin lideriniz Qüdrət Həsənquliyevdirsə, sizin orada yeriniz yoxdur. Qüdrət Həsənquliyev vaxt ikən əsl müxalifətçi idi, indi isə iqtidarın kölgəsində yatır. Sevinç xanım, baxın, mən bir burada Qarabağ mövzusu deyildi. Niyamədin bəy dedi, Niyamədin bəy, Qarabağ komitəsinə icazə verilməli. İki dəfə ondan qabaq Qarabağ komitəsi kifayət qədər məsul meydanda uğurlu miting keçirdi. Və mövzu da şuarda ancaq Qarabağ. Yəni Qarabağ komitəsi daxili Azərbaycan siyasətindən qarışmır. Amma sonra Qarabağ komitəsinin arxasınca da iki dənə mitingə hakimiyyət razılıq vermədi. Bu mənim şəxsi fikrimdir. Hakimiyyət üçün Azərbaycanda yeganə şuar təhlükədir. Qarabağ şuarı. Başqa şuarları hakimiyyət özünə təhlükə görmür. Qarabağ şuarını təhlükə görür. Çünki Qarabağ məsələsi 25 ildə dalana və Qarabağ məsələsini Azərbaycan hakimiyyəti fiyaskoya uğrayır. Mən düşünürəm, o oxucuya cavab olaraq qeyd etmək istəyirəm ki, Qudrət Həsənquliyev Azərbaycanda mədəni, sivil, əxlaqlı, tərbiyəli və öz çıxışlarını Azərbaycanın dövlət maraqlarına, milli maraqlara söykənərək ifadə edir və o parlamentdə məhz konstruktiv müxalifətin lideri olaraq təmsil olunur və mən təxminən 18 ildir onunla birgə çalışıram, uzun illərdir müavinəyəm, bundan da qürur hissi keçirdirəm. Aydın, Rəşad Müseyibzadə deyir ki, verilişin əvvəlində Niyamədin bəy 20 ildir siyasətdə olduğunu dedi, ortasında 24 ildir siyasətdə idi, indi 25 il oldu. Verilişin sonuna qədər. 20-dən artıq demişəm. O 20-dən 24-də hakimiyyətdə olduğunu, açıqlayacaq deyir oxucumuz. Anar Məmmədov deyir ki, bəs bayaqda məhkəmələrdən danışırsınız. Azad məhkəmə, azad qanunlar, demokratik qanunlar. Azad məhkəmə 2 nəfəri öldürən gənc bir uşağı məhkəmə 1 il bitməmiş buraxdılar. Niyə onda ölkədə azadlıqlardan danışırsınız, Niyamədin bəy deyir. Çünki o hələ sağ onun nəvəsidir ona görə. Yox, mən dedim də, o məhkəmənin verdiyi qərar da onun müzakirəsini bizim məsələyə də gəlmək istəyirəm. Baxın, məhkəmə verir bu qərarı. Bu verilişdə Niyamədin bəy çox-çox radikal müxalifət və konstruktiv müxalifət bölüb. Mən burada müraciət edirəm tamaşaçılara. AK Partiya nə konstitusiv müxalifətdir, nə radikal müxalifətdir. AK Partiya nə konstitusiv müxalifət olmaq istəmir, nə radikal müxalifət. AK Partiya istəyir ki, Azərbaycanda sağlam iqtidar müxalifət münasibətləri yaransın. Sağlam müxalifət olsun, sağlam iqtidar olsun və konstitusiyamıza uyğun bir-birinə rəqabət aparsın. Yoxsa biz böləcəyik, mən konstitusivam, o radikaldır. Bu məsələlər yerindən tərpənən deyil və Paşinyan xan kəndində durub deyəcək ki, baxın, onlar barbarlardır. Biz onları necə öz əhalimizi yenidən onlara qaytara bilərik? Sənsan, mən o, mənə yönələn o şəxsə demək istəyirəm ki, yəni girsin mənim lövhəmdə, mənim məlumat büromda var. 96-cı ildə Mərxalq Səhbəsinin Gənclər Komitəsində fəaliyyət göstərirəm. 96-dan 2019-a çıxsın, 2019-dan 1996-da görəcək neçə gün. Aydın. Minar adlı oxucumuz deyir ki, mən burada Əli Kərimlini müdafiə etmirəm, amma Niyamədin bəy deyəsən elə bilir ki, İngiltərədə ancaq Əli Kərimlinin övladı təhsil alır. Kifayət qədər sıravi Azərbaycanlı ailələr var ki, övladları Birləşmiş Krallıqda təhsil alırlar. Bu sensasiya deyil. Mən bunun tərəfdarıyam. Bizim gənclərin Avropada, nə bilim, inkişaf etmiş ölkələrdə təhsil almasının bir mənalı tərəfdarıyam. Yəni, mən ona mənfi yanaşmıram və düşünürəm ki, bu çox Azərbaycanın gələcəyinə müsbət təsir doğuracaq, gənclərimiz Avropa təhsilli olacaq. Yəni, bunun tərəfdarıyam. Amma söhbət ona gedir ki, 25 il bir yerdə çalışmayan bir insanın övladlarının bu qədər pulu ödənməsi necədir? Və yaxud da övladları orada ola-ola təhsilini bitirmiş, Azərbaycana gəlmir, gənclərin həbsinə
şərait yaradır. Mən bunu qeyd etmişəm. Aydındır. Mən sizə təşəkkür edirəm. Verilişimizin bizə ayrılan vaxtı da biraz adladıq. Siz xeyli mövzuya toxundunuz. Hər nə qədər oxucularımız indi etiraz edirlər ki, mövzunuz Mehman Hüseynov idi, niyə hər şeydən danışdı? Çünki bu bir debat idi. Çünki bu iki müxalifət nümayəndəsinin, iki müxalifət partiya funksionerinin ölkənin problemləri ilə bağlı apardığı fikir mübadiləsidir. Ölkənin də problemləri sizin də verdiyiniz sualların təqdimatında xeyli yerlərə, xeyli mövzulara haçalandı. Problemlər çoxdur. Bəli, problemlər də çoxdur, baxışlar da çoxdur. Müxtəlif, yəni mövzu təbii ki, əgər bir mövzu elan olunubsa, bir saat yarım aramsız olaraq ondan danışmaq deyə bir şey də yoxdur, da bir absurd ola bilər. O baxımdan hər kəsə təşəkkür edirəm. Oxuya bilmədiyiniz suallar ola bilər. Baxaq bir cümlə. Yekunlaşdırıq. Yəni demək istəyirəm ki, oxuya bilmədiyimiz, bizim səsləndirə bilmədiyimiz suallar və mövqelər ola bilər. Sizə təklif edirəm verilişdən sonra onlara bir baxın, dəyərləndirin, cavablayın ki, oxucularımız intizarda qalmasın. Son sözlərinizi deyin yekunlaşdırıq. Bir cümlə ilə mən sizə də xüsusi təşəkkürümü bildirirəm. Çox maraqlı veriliş alındı. Hər kəs öz fikrini bildirməkdə azaddır. Hər kəsin ətbəyində fikrinə hörmət edirəm. Təşəkkür edirəm. Qarşılıqlı. Bəli, çox sağ olun. Sadəcə o trollara və onlara əmr edənlərə bildirmək istəyirəm ki, sizin bu səhifədə başqa yollara əl atsalar, yəni düşünsünlər ki, o öz ailə tərbiyəsini maaş etdirir və o həmin fikirləri qarşılıqlı olaraq cavab yazmaq hüququnu da var. Yəni onu ona nəzərə alsınlar. Öz liderlərinə hörmət edən, öz valideyninə hörmət edən adamı orada tənqid etsinlər. İstənilən mövzuda məni tənqid edə bilərlər, amma o təhqirə yol versələr, ilk öncə özünün liderini və ona tərbiyə verənləri fikirləşsin. Mən Sevinç xanıma təşəkkür etmək istəyirəm sizə. Belə bir veriliş açmışsınız və mən hakimiyyətə yenə burada müraciət edirəm. Baxın, sağlam rəqabət deyəndə mən bunu nəzərdə tuturam. Gəlin iqtidarlı müxalifətli zindanlarda, məhkəmələrdə yox. Belə masa arxalarını bir-birimizdən debatlarda canlı yayında sağlam rəqabət aparaq. Və Azərbaycanla zaten çıxış yolu budur. Sağlam rəqabət. Çox təşəkkür edirəm hər ikinizə. Bir daha oxucularımıza təşəkkür edirik. Yeni həftənin ilk üç gündə yenə sizi, bizi cəmiyyəti maraqlandıran mövzular və qonaqlarla qarşınızda olacaq. Sizə gözəl həftə sonu arzulayırıq. Sağ olun, salamat qalın.